bu ilin sentyabrın 1-dən su obyektlərindən xüsusi məqsədlər üçün istifadəyə görə ödənişlərin tətbiqinə başlanılacaq. Suların istifadəsinə və mühafizəsinə Dövlət Nəzarəti Xidmətinin məlumatına görə ödənişlər hüquqi şəxslər və hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərə tərəfindən texniki qurğu və avadanlıqlar tətbiq edilməklə su obyektlərindən suyun götürülməsi, tullantı sularının təmizlənərək su obyektlərinə axıdılması və su akvatoriyasından istifadə olunması hallarında tətbiq olunacaq. Sənaye məqsədi ilə Xəzər dənizindən götürülən hər 100 kubmetr suya görə 40 qəpik, çay və göllərdən götürülən suya görə 4, yeraltı sulardan götürülən suya görə isə 40 manat ödəniş müəyyənləşdirilib.